Azərbaycan Xarici İşlər Naziri Elmar Məmmədyarov Ermənistanlı həmkarı Zöhrəb Nasakanyanla onlayn görüş keçirib. Saat yarım davam edən görüşdə Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin 50 variantları müzakirə olunub. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov da Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli yollarından danışıb. Qarşakov fondunun təşkil etdiyi onlayn dəyirmi masada çıxış edən nazir, mərhələli həll variantının ən optimal çıxış yolu olduğunu bildirib. Bu, Azərbaycanın ərazi bütövlüyünün BMT Təhlükəsi Şurasının qətnamələrində əksini tapdığını xatırladaraq, ilk növbədə Dağlıq Qarabağ ərazisinə daxil olmayan rayonların azad edilməsini təklif edib. Mərhələli həll variantının ötən il Moskvada müzakirə olunduğunu xatırladan Sergey Lavrov, münaqişənin həllinin regiondakı təhlükəsliyin təmin edilməsi üçün vacib olduğunu vurğulayıb. O, Rusiya və ATƏT-in Minsk qrupunun problemin həlli üçün çalışdığını söyləyib. Mərhələli həll variantı Ermənistan ictimaiyyəti tərəfindən narazılıqla qarşılanıb. Xarici İşlər Nazirliyinin yaydığı bəyanatda ətraf rayonların azad edilməsinin Dağlıq Qarabağda yaşayan erməni əhalisinin təhlükəsizliyinə təhdid olduğu bildirilib və Ermənistan tərəfinin belə bir həll variantı ilə razılaşmayacağı deyilib. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Ermənistana satılan qazın qiymətindən də danışıb. Nazir Ermənistana həmişə güzəşt olduğunu və qazın bazar qiymətindən ucuz satıldığını xatırladıb. Bu, Ermənistan hökuməti tərəfindən narazılıqla qarşılanıb. Başnazirin müavini Miger Grigoryan bu məsələ ilə bağlı Gazprom Armeniya şirkəti ilə danışıqlar aparıldığını bildirib. O deyib, biz qazın qiymətinin aşağı salınmasını yox, qiymətin artırılmamasını istəyirik. Bir neçə gün əvvəl Gazprom şirkətinin rəhbəri Aleksey Miller Ermənistana satılan qazın qiymətinə Rusiya hökuməti tərəfindən baxılacağı ilə bağlı açıqlama verib. Koronavirus pandemiyası ilə əlaqədar kommunal ödənişlərlə bağlı ölkə əhalisinə tətbiq olunan güzəştlər aradan qaldırılıb. Ermənistan Dövlət Xidmətlərinin Tənzimlənməsi Komissiyasının qərarına görə kommunal ödənişləri etməyən abonentlərin qaz, su və elektrik enerjisi kəsiləcək. Gazprom Armeniya şirkəti də bununla bağlı bəyanat yayıb və bildirib ki, 22 aprel tarixindən sonra 3 gün ərzində borçlarını ödəməyən abonentlərə qazın verilişi dayandırılacaq. Ermənistanda koronavirusa yoluxanların sayı artmaqdadır. 25 aprel tarixində olan statistik məlumatlara görə ölkədə 1677 yoluxma faktı təsdiqini tapıb. 28 nəfər ölüb. Başnazir Nikol Paşinyan 3-cü dəfə koronavirus testindən keçib. Başnazirdə xəstəlik aşkarlanmayıb. Qarabağda da yoluxma faktları artmaqdadır. Son məlumatlara görə erməni işğal altındakı ərazilərdə 8-dən çox fakt qeydə alınıb. 22 apreldən etibarən Ermənistandan Qarabağa gediş-gəliş dayandırılıb. Başnazir Nikol Paşinyan ictimai televiziya ilə qalmaqal yaşayıb. Telekanal başnazirin çıxışından öncə çəkilən hazırlıq prosesinin kadrlarını efirə verib. Həmin kadrlarda Paşinyanın öskürməsi və özünü narahat hiss etməsi diqqət çəkib. Paşinyan bunun təxribat olduğunu bildirib və onu gözdən salmaq məqsədi daşıdığını deyib. Qalmaqallı hadisədən sonra İctimai Televiziyanın icrası direktoru Margarita Grigoryan, Xəbər və Analitik Proqramlar Şöbəsinin rəhbəri Petros Qazaryan və bu yayımın əsas təşkilatçılarından hesab olunan H1 telekanalının əməkdaşı Vardan Akopyan istifaya göndərilib. Başnazir Nikol Paşinyan Facebookdakı canlı yayımda sabiq hakimiyyətin nümayəndələrinə xəbərdarlıq edib. O, dövlət strukturlarında təmizləmə işlərinin vaxtının çatdığını bildirib. Paşinyan, inqilabdan sonra onlara vaxt verdik, amma çoxları bu fürsəti dəyərləndirə bilmədilər. Serjin qalıqları dövlət strukturlarından təmizlənməlidir, deyib. Ermənistanın sabiq prezidenti Serj Sarkisyanın məhkəmə prosesi ölkədə hökm sürən fövqəladə vəziyyət rejimi ilə əlaqədar növbəti dəfə təxirə salınıb. Aprelin 23-nə planlaşdırılan prosesin hansı tarixdə keçiriləcəyi barədə məlumat verilməyib. Xatırladaq ki, Sarkisyan Fleş şirkətinin sahibi Barsek Beqlaryanla birlikdə qanunsuz tender təşkil etməkdə və bununla dövlət büdcəsinə küllü miqdarda zərər vurmaqda ittiham olunur. Serj Sarkisyanın kürəkəni, Ermənistanın Vatikandakı sabiq səfiri Mikael Minasyan həbs edilə bilər. O, çirkli pulların yuyulması və vergidən yayınmada ittiham olunur. Minasyanın vəkili Amran Makinyan ittihamları absurd adlandırıb və prokurorluğa şikayət ünvanladıqlarını deyib.
Multigrup şirkətinin direktoru Sedraq Arustamyan Milli Təhlükəsizlik Xidməti tərəfindən saxlanılıb. O fırıldaqçılıqda günahlandırılır. Multigrup şirkəti Çiçəklənən Ermənistan Partiyasının lideri Qaqiq Tsarukyana məxsusdur. Aprel döyüşlərindəki məğlubiyyətin səbəblərini araşdıran komissiyanın sədri Andranik Köçəryan açıqlama verib. O, başnazir Nikol Paşinyanın komissiyada dindirilməyəcəyini söyləyib. Onun sözlərinə görə, Paşinyan aprel döyüşləri vaxtı hakimiyyəti təmsil etmirdi və proseslərdən kənarda idi. Xarici İşlər Nazirinin müavini Qriqor Ovanisyan vəzifəsindən azad edilib. O, cəmi 1 il 4 ay müddətində nazir müavini funksiyasını icra edib. Valyuta məzənnəsi. 1 Azərbaycan manatı 282 Ermənistan dramı. 1 Amerika dolları 480 Ermənistan dramı. 1 avro 519 Ermənistan dramı.